Litosfer yerin daxili quruluşu dərsi ilə bağlı video izahı sizə təqdim edirəm. Litosfer ümumiyyətlə yer səthi üst mantiya ilə birlikdə litosfer adlanır. Yerin daxili quruluşu 3 təbəqədən ibarətdir. Ən aşağıda olan, mərkəzdə olan nüvədir. Nüvə qalınlığı 3500 kilometrə daxildir. Yəni 3500 kilometrdir. Temperatur səthində 3500-5000 dərəcə arası dəyişir və daxili hissəsi çox sıx, kənarları isə əsasən xarici nüvəsi isə əsasən ərinti formadadır. Ümumiyyətlə nüvənin əsas yer kürəsinin mərkəzində yerləşməsi sanki belə deyək yumurtanın sarısına bənzədirlər. Bu nüvə adlanır və nüvədən sonra demək olar ki, yer səthinin yerin daxilinin 80%-nə yaxını əks etdirən, yəni 80%-ni əhatə edən mantiya gəlir. Mantiya özü örtük deməkdir. Bunun qalınlığı 2900 kilometrdir. Deməli, üst mantiyaya ümumilikdə 1000 kilometrə qədər, alt mantiya isə 1000 kilometrdən 2900 kilometrə qədər olan məsafəni əhatə edir. Ümumiyyətlə, alt və üst mantiya əsasən bunun mantiyanın əsasını təşkil edir. Üst mantiya birlikdə yer qabığı ilə birlikdə litosferi təşkil edir. İndi isə gəlin burada mantiyanın aşağı hissələrinə baxaq, yəni mantiyanın daha ətraflı baxaq. Deməli, aşağı mantiya var, yəni alt mantiya var. Alt mantiya ilə üst mantiya arasında bir astenosfer təbəqəsi var və aşağı mantiya ilə astenosfer təbəqəsi arasında isə burada Gutenberg sərhəddi də var. Gutenberg sərhəddi. Yadınızda saxlayın. Aşağı mantiya və diqqətlə baxaq buna. Deməli, aşağı mantiya, yəni alt mantiya, astenosfer arasında Gutenberg sərhəddi və astenosferlə üst mantiya arasında isə Benioff sərhəddi yerləşir. Bax, bunları biz yadda saxlamalıyıq. Ondan sonra mantiyadan sonra yer qabığı gəlir. Yəni üst mantiyadan sonra yer qabığı, üst mantiya ilə də yer qabığında yerləşən birinci təbəqə olan bazalt təbəqəsinin arasında isə moxo sərhəddi yerləşir. Bax, bir də ardıcıllıqla qeyd edək, bir də ardıcılığı biz qeyd edək. Deməli, alt mantiya budur, fikir verin. Alt mantiya ilə üst astenosfer arasında Gutenberg sərhəddi. Alt mantiya ilə üst mantiya arasında astenosfer təbəqəsi yerləşir. Astenosferlə üst mantiya arasında Benioff sərhəddi. Fikir verin, bu sərhəd Benioff sərhəddidir. Sonra üst mantiya ilə bazalt arasında, yəni yer qabığı olan bazalt arasında moxo sərhəddi və yer qabığı da özü də 90 kilometr dərinliyə malikdir, yəni qalınlığa malikdir. Bu ikisi özü də iki yerə ayrılır. Bir okean tipli, bir də materik tipli. Bax, materik tipli yer qabığında hansı təbəqələr var, hansı qatlar var? Deməli, bazalt qatı var, sonra qranit qatı var, sonra da çökmə qatı var. Ancaq okean tipli yer qabığında isə yalnız və yalnız bazalt, bir də çökmə qatı var. Bunu yadınızda saxlayın. Ona görə də okean tipli yer qabığı daha nazikdir. Bunu yadınızda saxlayın mütləq şəkildə. Deməli, nə oldu? Aşağı mantiya, astenosfer arasında Gutenberg sərhəddi, astenosfer, üst mantiya arasında Benioff sərhəddi, üst mantiya, bazalt arasında moxo sərhəddi, sonra bazaltla kondrat arasında isə, daha doğrusu bazaltla qranit arasında isə kondrat sərhəddi yerləşir. Bu sərhəddə kondrat sərhəddi adlanır. Bu da yerin belə deyək daxili quruluşudur. Bax, burada fikir verin, yer kürəsində yer qabığının ən qalın olduğu hissə burada Himalay dağları hissəsidir, yəni Mərkəzi Asiya Himalay dağları əraziləridir. Yer qabığının bax materik tiplilərdə çökmə qranit bazalt olduğu halda, okean tiplərdə isə çökmə və bazalt qatları tək var. Burada da biz bayaqları qeyd elədik, bu təbəqələri biz bilməliyik. Yer, litosfer ümumiyyətlə hardan götürülür, fikir verin. Üst mantiya yer qabığı ilə birlikdə litosferdir. Litosfer tavaları da bu astenosferin üzərində belə deyək hərəkət edir.
Deməli, nə oldu? Bir də ümumi təkrar edək. Qat oldu, nüvə oldu. Nüvəni dedik, qalınlığı 3500 kilometr, 3500-5000 dərəcə arası temperatur, daxili, xarici nüvə, daxili kip, xarici isə ərinti formadadır. Sonra ondan sonra mantia gəlir, 80% təşkil edir yer kürəsində. Onun da deməli alt və üst mantia bölünür. Bu alt mantia ilə astronosfer üst mantia arasında astronosfer təbəqəsi, astronosferlə alt mantia arasında Gutenberg sərhəddi, astronosferlə yuxarı mantia arasında Benyov sərhəddi, deməli üst mantia ilə bazalt arasında Moxo sərhəddi, bazaltla qranit arasında deməli kondrat sərhədləri yerləşir. Ümumiyyətlə litosferdə üst mantia ilə birlikdə, yer qabağı birlikdə adlanır litosfer. Bu da belə. Bu günlük dərsimiz də bu. Yəni yerin daxili quruluşu litosfer haqqında dərsi sizə qeyd etdik.